Bugün səhər saat 8 radələrində Qobu qəsəbəsindən şəhər istiqamətində gələn yolda baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində 217 nömrəli tam orta məktəbin şagirdlərinin də olduğu avtobus qəzaya uğrayıb. Qəza zamanı nəqliyyat vasitəsində 10 şagird və bir neçə valideyn olub. Onlardan 2 şagird və 2 valideyn daha ciddi xəsarət aldığı üçün təcili xəstəxanaya yerləşdirilib. Bir şagird və bir valideynə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Xəsarət alanlar bir saylı şəhər klinik xəstəxanasına və Respublika klinik xəstəxanasına yerləşdirilib. Onda qeyd edək ki, ilkin məlumata əsasən nəqliyyat vasitəsi valideynlərin təşəbbüsü ilə Qobu qəsəbəsindən 217 nömrəli tam orta məktəbə şagirdlərin aparıb gətirilməsi üçün sifariş olunub. Bakı şəhər üzrə təhsil idarəsindən aldığımız məlumata görə idarənin əməkdaşları xəstəxanada olub, xəsarət almış şagirdlərin vəziyyəti ilə maraqlanıblar. Bakı şəhər təhsil idarəsindən onu da bildiriblər ki, aparılan araşdırmanın nəticələrinə uyğun olaraq əlavə məlumat veriləcək. Səhiyyə Nazirliyindən verilən məlumata görə qəza nəticəsində 4 nəfər təcili tibbi yardım briqadası tərəfindən hadisə yerindən götürülüb. Onlardan ikisi şagirddir. Yaralananların vəziyyəti yaxşıdır. Hazırda Semaşqada müalicə olunurlar.